Gəncədə yaşayış binalarının da mərkəzləşdirilmiş qaydada istiliklə təminatı planlaşdırılır. İlkin olaraq qışda daim mənzilləri isidiləcək binaların sayı dəqiqləşdirilib. Bəs Gəncə sakinləri nə vaxtdan bu xidmətdən yararlana biləcək? Bu haqda növbəti video materialımızdan xəbər tutacağıq. Gəncədə 800-dən artıq çox mərtəbəli binanın qış mövsümündə istiliklə təminatı nəzərdə tutulub. İşlərə şəhərin hansı hissəsindən başlanacağı məlum olmasa da, dəqiq olan məsələnin 2019-2022-ciləri əhatə edən tədbirlər planında yer almasıdır. Qiymətlər onlar əhali üçün çox sərfəlidir. Məsələn, kvadrat metrasına 15 qəpikdən əhalidə pul ödənilir. İctimai binalarda, məktəblər, xəstəxanalarda zətdə bunlar kub metrlə hesablanır. Kub metrinə görə 25 qəpikdən pul ödənilir. Əhalinin, məsələn, birinin mənzilinin sahəsi, tutaq ki, 100 kvadratlısa, ayda 15 manat pul ödəyəcək ora. İstiliklə də bütün ay ərzində gecə-gündüz təmin olunacaq. İndi bu dəqiqə şəhərdə əsasən çalışırlar ki, əhali istiliklə təmin eləsinlər. Çox mənzilli binaları istiliklə təmin eləmək üçün çalışırlar. Buna deyək isə Azər İstilik Təchizat tərəfindən Gəncədə sosial obyektlərin mərkəzləşdirilmiş formada istidilməsi həyata keçiriləcək. Gəncə İstilik İstismar İdarəsinin balansında 20 qazanxana var ki, bu qazanxanalardan 12-si stasionar qaydada fəaliyyət göstərir. Yerdə qalan 8 qazanxana isə gördüyünüz bu cür modul tipli qazanxanalardır. Bu qazanxanaların 6-sı orta məktəb, 4-ü uşaq bağçası, 10-u isə poliklinika və xəstəxanalar üçün nəzərdə tutulub. Qazanxanaların qışa hazırlığı çərçivəsində cari təmir işləri görülüb. Qaz xətlərindəki sızmalar aradan qaldırılıb. Su borularında sınaq yoxlamalar aparılıb. Sistemin içərisi yuğulub, suyla təmizlənilibdir. Ondan sonra bütün mühərriklərin zadın hamısı açılıb, sazlanıb. Lazım olan paçimliklər, dircəklər zatlar dəyişilibdir, yağlanıbdır, qoyulub yerinə. Bütün çirk tutanlardır, bütün borulardır, hamısı təmizlənib, hazır vəziyyətə gətirilib. Nazirlər Kabinetin qərarına uyğun olaraq qış mövsümü noyabrın 15-dən aprelin 15-nə kimi davam edir. Azad Rəfi, Elnur Vahidoğlu, Ceyhun Elbrusoğlu, Gəncə.